Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Deyir, Abdullah ibn Əbu Üməyyə gəlir Peyğəmbərə, deyir ki, sən belə elə, Səfa dağını qızıla çevir bizi üçün. Səfa dağını qızıla çevir, qızıla dönsün. Və ətrafında da bağ, bağat, bulaq, filan, filan belə olsun, biz sənə iman gətirik. Biz sənin peyğəmbərliyi və iman gətirik. Təkliflərə bax, təklifin içərisində bir dünya var, dünya. Dünya həvəsi, maddiyyat həvəsi. Bu cür adamlara neynəsən də, sabah bir başqa əmir gələndə, bir cihad əmir gələndə, yenə fikrindən dönəcək. Haçan ki, buna sərf eləmədi, fikrindən dönəcək. Bu vaxta can qudsa qılırdılar, çevrildilər Kəbəyə. Sənin üçün çətin bir şeydir bəyəm. Ora qılma namazı bırağır. Bu şübhəyə düşdü. Hələ bu şübhəyə düşdü. Hələ ki, bunun üçün çətin bir şey deyil. Ora qılma bırağır. Sənin üçün bu dəhlük. Ora qılmağı Peyğəmbər deməmişdi. Onu da Peyğəmbər demişdi də sənə də. Üzümüz gözümüzə öyrəşmişdi. Üzü oynaqılırdı. İndi çevril bu yana. Bunlar üçün nəsə? Narahat oldular mı deyim, nə bilim, rezit eləmədi bunları, şübhəyə düşdülər. Sabah cihad əmir olanda nə olacaq? Sabah cihad əmrinə nə deyəcəksiniz? Ən ağırı o vilayət məsələsindəki Peyğəmbər özü gedir, yerinə adam qoyur. O qədər ağırı məsələ idi ki, Allah-u Teala deyir ki, biz səni qoruyacaq, diginə. Deyir əgər deməsən, Peyğəmbərliyin tamamdır. Gör, bunlar nə qədər qorxulu tayfadırlar. Haqqı demək üçün Peyğəmbər görsən, tərəddüd edir. Başqa işlər belədir ki, namaz qılın, neymə lazım? Belə baxandı. Allah deyib, namaz qıl, namaz qıl da, mənə onun nə xeyri var? Oruç tut, sən oruç tutmaq ondan mənə nə xeyri var? Bu şeyləri deyər. Amma məndən sonra sizin vəliyiniz mənim əmm oğludur, bu ağır məsələdir. Məndən sonra söhbəti var. Cəmaat da ki, göz qabağında. Bir dənə qiblə deyişir, qudsa qılmırlar. Çevrilirlər, Kəbəyə qılırlar. Nə qədər adam düşür şəkkə. Bu şəkkə düşməyin üstünə də bir şək qığılcımının üstünə də bir yanacaq tökənlər var ki, İslamı qəbul eləməyənlər, kafirlər, müşriklər orada əhli kitab hərə bir söz deyir. Hərə bir cür ələ salır, imtihan deyə, hərdən insanı Allah ələ imtihana salır ki, elə insanın haqqında şək yaradır ki, bütün bu hadisələr soğuşub gedəndən sonra insan oturur öz-özü üçün analiz eləyir. Ki, mən kimin sözü ilə kimi şək şübhə altına aldım görəsən? Kimin sözü ilə? Niyə görə o şəxsin sözü ilə mən bu qədər şübhə alovlarında yandım? Niyə? Kimi saldım sual altına və bu sual altına bu adamı salmaqla nə itirdim, nə qədər haqqı salam itirdim, nə qədər haqqı tapdaladım. Bu bədadı, bu nəsxdi, Allah bunu bilə-bilə eləyir ki, səni imtihan eləyir. Allah məyər səni tanımır, Allah səni yaxşı tanıyır. Allah istəyir ki, sən özün-özü yaxşı tanıyasan, sən özün-özü biləsən. Biləsən ki, xəstəliyi müayinə eləyəsən ki, sonra müalicə eləyəsən. Xəstəliyi müayinə eləməmiş müalicə eləməzdər. İnsan özü-özünü tanımalıdır. İndi sual verəsən ki, neymə lazımən mən özüm-özümü tanıyım? Yox, tanımağın yaxşıdır, tanımamaq. İkisindən birini seç. Tabii ki, tanımağın yaxşıdır. Bu tanımaq üçün imtihan olmalıdır, yoxsa yox. Bir xəstəliyin var, bunu yaxşı bilirsən. Analiz vermək üçün qan verməlisən, yoxsa yox. Qan vermək üçün sənin damarını deşməlidirlər, yoxsa yox. Onun acısına, o iğnənin acısına sən dözməlisən də. Bu imtihana dözməlisən ki, sən özünü tanıyasan. Ki, mən bu imtihandan necə çıxdım? Hər növ imtihandan Quran xəbər verir, hər cür. Burada böyük bir şey olmayıb, qiblə deyişib. Aləm deyib bir-birinə. O yerə gəlib söhbət çıxıb ki, Peyğəmbərin peyğəmbərliyi qəlb qalıb sual altında. Və gör dünyanın harasıdır ki, burada bilirsiniz nə üçün bir qəbirsənlik ad çəkdim filan kəs, Rafi İbni Xüzeymə gəldi, nə bilim, Vəhəb İbni kim gəldi? Bunların adını heç kəs tanımır, bunları. Bunlar həyatda da bir adam olmayıb, bunları.
Gör dünyanın harasıdır ki, gəlirlər bunlar, bunlar gəlirlər. Peyğəmbərə deyirlər ki, sən də Allahdan kağız getir, sənəd getir baha, məktub getir baha, sənə biz iman getirik. Bu da nədən doğur? Peyğəmbər insanlara qarşı o qədər mehriban idi. Mehriban idi. Onların hidayət olmağına Quran ayəti deyir, həris idi. Bir var həvəsi yox, həris idi. Yanıb tutuşurdu ki, teki söz iman getirin. Sözün iman getirməyinizdən mənə nə var? Mən sizə görə çalışıram. Bularsa naz edirlər, təsəvvürlər. Hər dəfə düşürək ya da Füzulinin o misrası, gəl görür padişahın ümmətə qəmxarlığın, ümməti biədəbin zülm istəmkarlığın. Bu, bunlar üçün çalışır, bu kişi bunlar üçün yanır, alışır. Bunlar şərt qoyurlar ki, sən bir dənə kağız gətirginə, bir dənə oradan bulaq qaynısın, çıxsın, biz iman getiririk. Deyir, axı, sözdən əvvəl Musa əleyhissalam zaysız hesabı bu qədər möcüzə göstərdi ya. Nə oldu? Cəmaat düzəldi o möcüzə ilə. Cəmaat möcüzə ilə düzəlməz. Cəmaat imtihanla düzələr. Necə? İmtihanla, yaxşı çıxmaqla. İmtihan müqabilində özünü tanımaqla, tanıyıb özünü düzəltməklə. Bu formada düzələr insan. İnsanın islahat yolu bu vasitə ilə olar, nəinki möcüzə, inandım sənə, öpürəm səni. Bəs olam, inandım, əla, ayalan desə inanmadım. Sabah bir dənə bir məsələ çıxacaq ortalığa, səni qan eləməyəcək, gələcəksən ki, bir dənə möcüzə göstər. Sənə deyəcəklər ki, get cihad elə, deyəcəksən, bir dənə möcüzə göstər, cihad eləyim. Bir dənə möcüzə göstərsə, sənə deyəcəksən, bu möcüzəni başarsan, hələ elə olan məhv olsunlar, biz rahatçılıqla girik, girik orada. İnsan budur da.